Haber verdiğimiz kimi ötən gün Ermənistanın paytaxtı İrəvanda keçirilən Ağır Atletika üzrə Avropa Çempionatının açılış mərasimində Ermənistan İctimai Televiziyasında məkdaşı və sözü gedən çempionatın təşkilatçılığında yer alan Aram Nikolyan Azərbaycan bayrağını nümayişkaranə şəkildə yandırıb. Sözü gedən şəxs polisə məkdaşları tərəfindən saxlanılsa da elə həmin gün sərbəst buraxılıb. Lakin Ermənistan baş nazir Nikol Paşinyan kütlə tərəfindən qəhrəman kimi qəbul edilən şəxsin İctimai Televiziyanın stili studiyasının rəhbəri vəzifəsindən azad olunması barədə göstəriş verib. Baş verənlərlə bağlı siyasi şərhçi Sədrəddin Sultan Mediapostda açıqlama verib. Baş verən bu aksiya terror aktı kimi də dəyərləndirilə bilər. Həmin o erməni, Azərbaycan və Türkiyə bayraqlarını hücum edən erməni Azərbaycan idmançısına da hücum edə bilərdir. Bu sübut elədi ki, Ermənistan yüksək səviyyəli beynəlxalq yarışlara, beynəlxalq tədbirlərə ev sahibliyi edə bilmir. Ermənistan cəmiyyəti qonaq qarşılamağa qabiliyyəti çatmır. Ermənistan cəmiyyəti və Ermənistan hakimiyyəti regionda sülh istəmir və sülh şəraitində yaşamağa qadir deyil. Bu həm də aksiya təkcə hansısa bir tamaşaçı yaxud hansısa bir izləyici tərəfindən həyata keçirilən deyil. Bu Ermənistan hakimiyyətinin bu tədbirin təşkilatçıları ilə birlikdə Azərbaycan və Türkiyəyə qarşı keçirilən aksiyadır. Çünki bundan əvvəl, bir neçə gün əvvəl Ermənistan havadarlarının yardımı ilə Azərbaycan-Ermənistan sərhədi, yəni bölgədə təxribat keçirmişdir və onun ardınca Ermənistanla azaraq itkin düşmüş Azərbaycanlı əskərə qarşı işgəncə tətbiq edilmişdir. Yəni, bütün bunların hamısı Ermənistanın Azərbaycana və Türkiyəyə qarşı münasibətinin göstəricisidir. Və bu tip hadisə, məsələn, adam yadına istər-istəməz 1972-ci ildə Münxen Olimpiadasında İsrail idmançılarının hücumu xatırladır. Onda 11 İsrail idmançısı öldürülmüşdür.